İsrail yaxın şərq regionunu dəyiştirəcək. Apost Times of Israel-ə sınadən xəbər verir ki, bunu İsrailin baş naziri Benyamin Netanyaho ölkənin cənubundan olan yerli siyasətçilərlə görüşündə deyib. Mən bilirəm ki, siz çətin və dəhşətli şeylərdən keçmisiz. Həmasın üzləşəcəyi isə daha çətin və dəhşətli olacaq. Biz artıq döyüşün ortasındayıq və bu bir başlanğıcıdır deyə Netanyaho bildirib. Baş nazir İsrail rəsmilərinə göstərdikləri dözmə və cəsarətə görə təşəkkür eləyib. O qeyd eləyib ki, qarşıdan gələn döyüş zaman alacaq. Siz dən güclü olmanızı xahiş eləyirəm çünki biz Yaxın Şərqi dəyişdirəcəyik deyə baş nazir vurğulayıb